Yanvarın 5-də Tofiq Yaqublunun başlattığı açlıq aksiyasına AXCB və Müsavat Partiyasının üzvləri də qoşulub. Müsavat Partiyasının qərargahında baş tutan aksiyada hal-hazırda 11 nəfər iştirak edir. Fəal Əziz Məmiyev deyir ki, səhhəti pisləşdiyi üçün aksiyanı dayandıranlar da, yeni qoşulan fəallar da var. Gün ərzində məşğuliyyətimiz əsasən kitab oxumaqla, internetdə baş verən prosesləri izləməklə keçir. Belə söhbət edirik. Belə imkan düşdükcə stol oyunlar filan belə oynayırıq belə. Və bizi dostlarımız gəlirlər ziyarət eləməyə, sağ olsunlar. Hüquq müdafiəçilərindən bu gün vətəndaş cəmiyyətinin nümayəndələri, xalq cəbhəsinin fəalları, digər müsavatçı dostlar, ictimai fəallar gəlirlər ziyarətə. Günümüz baxın belə keçir. Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvləri, Müsavat Partiyasının üzvləri aclıq aksiyasına qoşulmuşuq. Hədəfimiz Tofiq Yaqublu siyasi xadim, ictimai xadim, xalqımızın sevimli bir şəxsiyyəti, qəhrəmanı 23 dekabr aksiyasında qanunsuz olaraq həbs olunub. Qanunsuz həbsi ilə bərabər eyni zamanda Daxili İşlər Nazirliyinin müvəqqəti saxlama təcridxanasında da ciddi qanun pozğunluqları ilə rastlaşıb, qanunsuzluq, hüquqsuzluq, qidalanma və digər ailə ilə görüş, eyni zamanda telefon əlaqələri bu kimi qanunsuzluğun rastlaşdığına görə buna etiraz əlaməti olaraq aclıq aksiyasına başlayıb ki, hədəfi oradakı olan qanunsuzluqları ölkə ictimaiyyətinin, ora rəhbər, məsul şəxslərin diqqətinə çatdırsın. Çoxlu sayda müraciətlər var, amma gördüyünüz kimi bizim fakt olaraq aksiya keçirtmək üçün çox məhdud bir yerimiz var. Burada daha çox adamın aksiya keçirtmək imkanları yoxdur. Amma əgər geniş şərait mümkün olarsa, əlavə insanlar qoşulacaq. Paralel olaraq da partiya fəallarından ölkənin digər rayonlarında aksiya dəstək vermək qərarlıdırlar. Bizdə olan məlumata görə artıq bir neçə rayonda artıq bu start alıb. Aclıq edənlər deyir ki, Tofiq Yaqublunun tələbləri yerinə yetirilənə qədər aksiyanı davam edəcəklər. Tofiq bəy bugünləri haqsızlıqla üzləşib, Daxili İşlər Nazirliyinin müvəqqəti saxlama məntəqəsi ki var, Binəqədidə. Orada haqsızlıqla rastlaşıb, üzləşib, orada, ümumiyyətlə biz özümüz orada dəfələrlə olmuşuq. Mən də 2-3 dəfə orada həbsdə olmuşam, inzibatı olmuşam. Orada yəni insanlıq əleyhinə birbaşa cinayətdir də. İnsanlara çox davranış, yəni normativ davranış yoxdur. Yemək, qida çox zəifdir. Ümumiyyətlə, çox ağır bir vəziyyət var ki orada. Hətta elə bir insanlar var ki orada, bir ay orada qalmaqdansa bir il həbsxanaya gedmək ondan üstün bilir. Rayonlardan da məlumat verirlər ki, başqa rayonlardan da, şəhər, Gəncədən də aksiyaya qoşulmaq hazırdırlar və qoşulacaqlar. Demək olar ki, aksiyamız genişlənəcək. Tofiq Yaqublu dekabrın 23-də Bəxtiyar Hacıyevə azadlıq tələbi ilə keçirilən aksiyada saxlanılanlar arasında idi. Həmin gün yalnız Tofiq Yaqublu xırda xuliqanlıqla ittiham olunaraq 30 sutka insibati həbs cəzası aldı. Artıq 7 gündür ki, həbsdə aclıq aksiyası keçirən Tofiq Yaqublu səhhəti pisləşdiyindən Binəqədi rayonunda yerləşən 6 saylı Məlikov adına xəstəxanaya yerləşdirilib.